dinun alanu bismillahun alanu bismillahun alanu biz din dedikdə başa düşdüyü din yəni ictihadat din yəni əhqa din yəni əxlaq bölməsidir həm ictihad bölməsində həm əhkam bölməsində, həm də əxlaq bölməsində mümkündür insan elə hərəkətlər etsin ki və yaxud da elə şeyləri inkar etsin etiqad məqamında, o səbəb olsun ki insan dindən uzaqlaşsın. İnsan əgər dindən uzaqlaşsa Bu səbəb olur ki, insanın bədbəxt olmağına. Yəni insan həqiqi, yəni bədbəxt insan İslam dinində, ümumiyyətlə bütün dinlərdə belədir. Əgər o dinində olan etiqadi məsələləri inkar edərsə və ya xohut əməli baxımından o dinin ona vacib buyurduğu şeyləri əməl etməzsə və dinin zəruri məsələlərinə inkar edərsə, mümkündür belə şeylər insanın dinin dindən uzaq olmasına gətirib çıxartsın. Mən burada bir neçə məsələyə işarə etmək istəyirəm ki, bunlar əxlaqi məsələ olmağına baxmayaraq səbəb olarcı insan dindən uzaqlaşsın. Onlardan birincisi təkcəburdur. Mən təkcəbür barəsində inşallah qismət olsa Əhləbeytin kəlamlarında təkcəbür nəyə deyilir, təkcəbürün amilləri nədir, təkcəbürün nə qədər ə, pis bir xüsusiyyət olması barəsində danışacağam. Amma istəyirəm buradakı İmam Sadiq əleyhissalam buyurub ki, İyi insan gərək biləsən ki, hansı şeylər səni dindən xaric olur. İmam Sadiq eləsa nə deyəcəydi? Yəni əvvəl biləsən, sonra onlardan uzaqlaşasan. Tək bilmək kifayət deyil. Şeytan da çox şey bilirdi. Pis insanlar da çox şey bilir, amma əməl etmirlər, nəticədə pis olurlar və dindən də uzaqlaşırlar. Təkəbbür barəsində mən qısa olaraq bunu demək istəyirəm ki, təkəbbür yəni insan özünü başqalarından üstün tutmaq deməkdir. Bunun da müxtəlif səbəbləri ola bilər. Mümkündür birinin malı, dövləti sərvəti çox olsun, o səbəb olsun ki, insan özünü başqalarından üstün bilsin. Çox xətərli bir xüsusiyyətdir. Hətta elə yerə gəlib çata bilər ki, insan dindən uzaqlaşsın, dindən xaric olsun. A dinin, yəni təkcəbbürün amillərindən biri insanın malının, sərvətinin çox olmasıdır. Əlbəttə, hami yox, şamil eləmək olmaz bunu. Bəzi insanlar belədir, malı dövləti çox olanda özündən aşağıdağı aşağıdağları bəyənmirlər. Amma bu xəterli bir xüsusiyyətdir. Səbəb olar ki, insan dindən çıxsın. İkinci amil mümkündür ki, insanın vəzifəsi olsun. Çox təəssüflər olsun ki, bəziləri bir məqam, vəzifə ələ gətirən kimi artıq özün əl altlarına çox kiçik gözüylə baxırlar, təhqir gözüylə baxırlar. Bu çox xəterli bir şeydir. 3-cü mümkün də bir nəfərin elmi olsun, savadı olsun, bir az savad əldə etdiyinə görə özündən aşağı savatsızları bəyənməsin, təşəbbür etsin, özünü onlardan üstün bülsün. Hər halda bu təşəbbürün istəy səbəbi mal dövlət olsun, istəy vəzifə olsun, istəy elm olsun, istəy başqa şey olsun, təkəbbür hər kəsin vücudunda olarsa, bu gətirib insanın küfrünə gətirib çıxarda bilər. Hətta dinindən xariz olmasına gətirib çıxarda bilər. İmam Sadiq əleyhissalam buyurur ki, "Ey insan, bax gör hansı şeylər səni dinindən xaric edir. Əgər biri təkəbbürdüsə, təkəbbürdən özü uzaqla, uzaq el." Bunun ən böyük nümunəsini əgər biz istəsək misal çəkək, şeytandır. O zaman ki Allah Taala əmr etdi mələiklərə: "Us sudul adam. Adam peyğəmbərə səcdə edin." Fə səcdədə mələikəti kulluhum əcməun. Bütün mələiklər hamısı bir dillikdə gəldilər, səcdə etdilər adamın müqabilində. Əlbəttə bu səcdənin mənası nədir? Təfsir kitablarına müraciət etmək lazımdır. Amma hər halda adam peyğəmbərin müqabilində bütün mələiklər təzim etdilər və yaxud da illə iblis, iblisdən başqa. Nə üçün? Nə üçün iblis gəlib adam peyğəmbərin müqabilində təzim etmədi və Allahın əmrindən itaat etmədi? Allah buyurur ki: "Əba vəstəkbərə" Səbəbi bu idi ki, bu imtina elədi və təşəbbür etdi. Nəyə görə təşəbbür etdi? Yəni özün üstün bildi. Başqa bir ayədə Allah Taala şeytanı öz dilindən buyur buyurur ki, şeytan dedi ki, "Ənə xeyrun minhu. Mən şeytan xeyirliyam, fəzilətliyam ondan Adəmlə." Niyə? "Xalaktəni min nar və xalaktəhu min tin." Onu palçıqdan, torpaqdan yaratmısan. Amma mən adamı, mən şeytanı oddan yaratıbsan. Od da torpaqdan üstündür. Görürsən, şeytan bir də nə Allahın əmrindən itaat etmədiyi üçün səbəb oldu ki, Allahın dərqohundan qovulsun və əbədi cəhənnəmliyi qəbul etsin. Bu təkcəbbür nəticəsindədir. Və ilk günahı ki, yer üzündə və Allah üçün ilk günahı ki, olundu, həmin təkcəbbürün səbəbində olundu ki, şeytan elədi. Və həmçinin insanın dindən uzaqlaşmağına səbəb olan amillərdən biri də həsətdir. Həsəd hədislərdə var, ya Əl-həsətu yaqulul iman. Əhləbeytin nurlu çalamlarındadır. Həsəd hər kəsin vücudunda olarsa və həsədin dəvətini qəbul edərsə, bunu əməli surətdə, bunun sözünə baxarsa, bu xüsusiyyət səbəb olar ki, insanın imanı aradan getsin. Əl-həsədu yaqulul iman. Həsəd imanı yeyir. Həqiqətən belədir. Ağar bu barədə, hə, həsəd barəsində misalı sizlərin nəzərinə çatdırmaq istəsək, bunun nümunəsi Qabillə Habilin məsələsidir. Çoxlu eşidibsiniz. Qabil öz qardaşı Habili öldürdü. İlç yer üzündə tökülən qan ə Qabilin vasitəsilə oldu. Səbəbi nə idi? Səbəbi bu idi ki, Allah tərəfindən Adəm peyğəmbərə vəhyi gəlmmişdi ki, səndən sonra sərin canişin Qabildir. Qabil ona gəldi, həsəd elədi. Nəticədə gəldi, onu öldürdü. Baxın, həsəd elə bir xətərli bir xüsusiyyətdir ki, hətta insan razı olur öz qardaşını öldürsün. Bu insanın dindən xaric olmasına səb səbəb olur. Həsəd belə bir xüsusiyyətdir. Hətta hadislərin başqa birində vardı ki, "Əl-hasudu layesud." Hər kəsin qəlbində, vücudunda həsəd olsa, belə bir insan heç vaxt şad ola bilməz, heç vaxt sevinç halında ola bilməz, gecələri yata bilməz. Bu həsətdir, təşəbbürdür. Həqiqətən demək olar ki, ruhun xəstəliyidir. Necə insanın bədəni xəstələnə bilər? Bəzi şeylər səbəbindən insanın da ruhunun xəstəlikləri bu cür xüsusiyyətlərdir. Təkəbbür, həsəd bu xəstəliklər səbəb onlardır ki, insan dindən xarici olsun. İmam Sadiq aleyhissalam bu hədisində buyurur ki, ey insan, gərəsən bunu biləsən ki, hansı şeylər səni dindən xariz edir, dindən uzaqlaşdırır, bil və bunu əməl ilə, əgər Allah eləməsə, vücudunda təkəbbür varsa, onu uzaqlaşdır. Necə uzaqlaşdırım? Ələyləssalam buyurur. Sən ey insan öz vücuduna bax, gör sən necə yaranmısan və sənin axırın nə olacaq? Və hal-hazırdakı varsan öz bətnə, öz qarnına, öz e, necə deyirlər vücudunda daşıdığını o necisə bax və bil ki sən təşəbbür eləməyə layiq insan deyirsən, layiq bir varlıq deyirsən. Ələyləssalam belə buyurur. Əzibutul limən əvvəluhu nutfe və axiruhu jifa və ma beyne zalika hamilul azara keyfə yatakabbur? Puruş mən təəccüb eləyəm o insana ki, onun əvvəli nutfə idi, murdar bir su idi və axırı cifə, cifə yəni murdar bir şey, öləndən sonra insan üzr istəyirəm, murdar olur. Axırı murdar olan, əvvəli murdar bir su olan və məbeyne zalika hamilul əzar. Hal-hazırdakı ölməmisən, həyatdasansan, Hal-hazırda da öz vücuduna bax, daxili yol. Görəcəksən ki, hamil əzərəsən, hamil əzərə. Yəni öz vücudunda üzr istəyirəm, Əli Əli -əl səlam. Əgər bunu buyurması idi, mən də deməzdim. Hal-hazırda öz vücudumda deyir ki, sən necis daşıyırsan. Belə bir insan deyim, mən təəccüb eləyirəm ki, necə təkcəbbür edə bilər? İnsanın varlığı budur, insan görə təkcəbbürlü olmasın. Əgər təkcəbbürlü olarsa, nəticəsi şeytan olar, şeytanın yolundadır. Ümumiyyətlə İmam Sadiq əleyhissalamın bu hədisində də İmam Sadiq əleyhissalamın bu hədisində bu ey insan gərək biləsən ki hansı şeylər səni dindən çıxardır. Onun biz iki nümunəsinə işara etdi ki, təkcəbbür və həsəd. Və bundan başqa bəzi xüsusiyyətlər də vardı ki, inşallah gələn verilişlərimizdə bu barədə geniş danışacağıq. Mən burada söhbətimi bir yana hədislə tamamlamaq istəyirəm. Hədis İsa əleyhissalamındır. Buyurur ki, قال الحواریون لعيسى عليه السلام عيسى عليه السلامın səhabələrinə həvariyun deyirlər. Deyər bu həvariyun bir gün İsa (ə.s.)-a belə dedilər. Ya muallim al-khayr. Ey xeyirləri öyrcdən, ey xeyirlərin müəllimi. A'alimna ayyul ash? A'alimna ayyul ashya'at? Bizə öyrət ki, hansı şey çox şiddətdir, ciddətlidir, Allahı narahat edir. Qalə aləyhissəlam əşeddül əşyayi gəzəbullah. Ən şiddətli şey budur ki, insan gələ elə bir əməlidə ki, o əməl sayəsində Allahı gəzəbə gətirə. Qalu, fəbimənəttəki gəzəbullah. Havariyünlər dedilər ki, ya İsa, biz necə eləyək ki, Allahın gəzəbindən amanda qalaq? Allahı gəzəbə gətirməyə necə eləyək ki, Allah bizə qəzəb etməsin və nəticədə dindən uzaq olmayaq? qala İsa alayhissalam buyurdu. Bi an la taghizbu dedi ki, gələsiz Allahı qəzəbə gətirməyəsəniz. Qal ve mabatu'l gəzəb. Allah necə qəzəblənir? Allahı nə biz hansı əməlləri edəndə səbəb olur ki, Allah qəzəbə gəlsin? Qala al kibdur. İsa alayhissalamda buluşu təcəbbürdür birincisi. Bizci deyir ki, insanın təkəbbür etməyi səbəb olur ki, insan dindən uzaqlaşsın və İsa əleyhissalam da bu hədisində bu mətləbə işarə edir ki, kibir və təşəbbür Allahı gəzəbə gətirir. Əgər bir nəfər elə əməllər edəcək, Allahın gəzəbinə səbəb olar, təbii ki, səbəb təbii ki, həqiqətdə dindən uzaqlaşar. Və təcəbbür və məh qəratun nas ikincisi də budur ki insan zalim ola, zulm zulməhli ola. Bu da səbəb olur ki insan qəzə insan Allaha qəzəbləndirsin, nəticədə dindən uzaq olsun və nəticədə və üçüncüsi də imam və üçüncüsi də Həzrət İsa aleyhissalamun hədisində budur ki və məhqəratun nas insanları təhqir etməkdir. Görün Allah Tala insanlara nə qədər hörmət edir ki, hörmət qoyur ki, hətta dinindən, imanından asıl olmayaraq, kafir də olsa belə, dinsiz də olsa belə deyir ki, ey insan, sənin haqqın yoxdur onu təhqir edəsən. Əgər təhqir edərsənsə, əgər insanlara zülm edərsənsə, əgər təşəbbür əhli olarsan, əgər həsəd əhli olarsan, bunlar hamısı səbəb olar ki, sən dindən çıxasan. İmam Sadiq (ə.s.) buyurur ki, bilməyi lazım olan məsələlərdən biri də budur ki, gərək biləsən hansı şey səni dinindən xaric edir. Biz o dindən xaric olmaq şeylərinin bəzilərinə işara etdik. İnşallah gələn bəslərdə ətraflı bu barədə danışarıq. Əziz tamaşaçılar, burada bizə ayrılan vaxt tamam olduğundan mən sizlərin hamınızı Allah'a tapşırıram. Vəsalamun aleykum və rəhmətullahivə bərəkətu. Ya Allah Ya Allah, Ya